Aşıq Zülfiyə kövrək duyğusal açıqlaması ilə diqqət çəkib. Milli Az xəbər verir ki, sənətçi anası ilə bağlı xatirələrini bölüşərək onun qoxusunu hələ də hiss etdiyini deyib. Zülfiyə kövrək bildirib ki, anasının istifadə etdiyi ətri saxlayır və həmin qoxu ona böyük mənəvi təsir göstərir. Anamın qoxusunu onun ətrindən duyuram. İstifadə etdiyi ətri saxlayıram. Kiçik bir şeydir, bahalı deyil. Qiymətini də bilmirəm. Həmişə ona həmin ətri vururdum. Son vaxtlar yanımda olduğu üçün elə bilirəm qoxusu burnumdadır. Aşıq qeyd edib ki, bu ətirdən özü istifadə etmir. Sadəcə iyləməklə anasının varlığını hiss edir. O ətri özüm işlətmirəm. Hər dəfə gedib iyləyəndə elə bilirəm ki, anam buradadır. Zülfiyə kövrəyin bu səmimi və kövrək açıqlaması sosial şəbəkələrdə də duyğulu reaksiyalarla qarşılanıb.